Salam hörmətli tamaşaçılar, xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Polis əməkdaşları tərəfindən COVID-19 virusunun yayılmasının qarşısını alma məqsədi ilə keçirilən nəzarət profilaktik tədbirlər zamanı Bərdə və Tərtərdə ictimai yerlərdə bu xəstəliyə yoluxmuş şəxslər aşkar olunublar. Polis əməkdaşlarının Bərdədə keçirdiyi tədbirlər nəticəsində Vaqif Vəliyevin testlərinin nəticələri pozitiv olduğu üçün ev şəraitində müalicə təyin edilsə də, karantin rejiminin qaydalarını pozaraq yaşadığı ünvanı tərk edib. Özünü təcrid müddəti bitmədən müalicə aldığı ünvanı tərk edən da bir vətəndaş isə Əli bir Məmmədli Tərtərdə məğənnə olunub. Hər kəs şəxsin polis əməkdaşları tərəfindən müəyyənləşdirildikləri ünvanlara qaytarılması təmin edilib. Tovuzda ölkənin ən uzun və ən hündür körpüsü tikilir. Bakı-Ələt-Qazax-Gürcüstan avtomobil yolu beynəlxalq yük daşımaları dəhlizinin Azərbaycandan keçən tərkib hissəsi olmaqla Avropa, Asiya və Yaxın Şərq ölkələri ilə əlaqələrin inkişafında mühüm rol oynayır. Hazırda magistral yolun 130 kilometrlik Gəncə-Qazax-Gürcüstan sərhədi hissəsi 4 hərəkət zolağına genişləndirilir. Avtomobil yolu vətəndaşların rahat və təhlükəsiz gediş-gəlişini təmin etməklə yanaşı, unikallığı ilə də seçiləcək. Cənzə-Qazaq-Gürcüstan avtomobil sərhət yolu 2-ci texniki dərəcədən 1-ci texniki dərəcəyə yenidən qurulmaqdadır. Tovuzçay üzərində tikilməkdə olan bu körpü ölkəmizdə ən hündür və ən uzun körpü olacaq. Belə ki, ümumi uzunluğu 290 metr, hündürlüyü isə 36 metr təşkil edəcək. Layihə çərçivəsində 25 yol qovşağı və ötürücüsü, 16 avtomobil körpüsü, 83 yaraltı keçid 40 su keçidi 575 su ötürücü boru inşa edilir. Artıq müxtəlif su yünü qurğuların inşası yekunlaşıb. Tovuzsa üzərində körpünün tikintisi gedən ikinci hissə 42,4 kilometrə əhatədir. Körpü ambiyo körpü olmaqla yanaşı 5 aşırımdan ibarətdir. Orta aşırımların hər biri 63 metr, kənar aşırımlar isə 44,5 metr təşkil edir. Körpünün fundamenti sivaylar üzərində inşa edilmişdir ki, hər sivayda diametri 1 metr 20 santimetr olan İçən ard ayaqlarda 30 metr dərinlikdə, orta ayaqlarda isə 15 metr dərinliyində suvarlardan suvarlar üzərində inşa edilmişdir. Hazırda magistralın 130 kilometrlik Gəncə-Qazaqürdüştan sərhədi hissəsinin 4 hərəkət zolağına genişləndirilməsi işləri davam etdirilir. Bu yolla Avropa ilə Asiya arasında beynəlxalq və daxili yük daşımalarının artmasında önəmli rol oynayacaq. 1-ci texniki dərəcəli avtomobil yolu ilə vətəndaşlar rahat və təhlükəsiz gediş-gəliş təmin ediləcək. Bundan başqa layihənin üstünlüyü ondan ibarətdir ki, yolun trassası iri yaşayış məntəqələrindən kənar keçməklə layihələndirilib. Bu isə həm həmin yaşayış məntəqələrində yaşayan əhalinin, həm də yoldan istifadə edən sürücülərin təhlükəsizlik baxımından önəmli aspektlərdən biridir. Gələn ilin sonlarına inşaasının başa çatdırılması nəzərdə tutulan yolun tikintisi kənd təsərrüfatı, turizm və sənayenin inkişafına da dəstək olacaq. Osman Əhmədov, Vaqif İbrahimxəlil, İTV xəbər, Tovuz Davam edirik. Dekabrın 19-unda qəbul imtahanı üzrə sınaq imtahanı keçiriləcək. Dövlət imtahan mərkəzinin məlumatına görə imtahana qeydiyyat 9 dekabr saat 23:59-adək aparılacaq. Sınaq imtahanına qeydiyyatdan keçmək üçün e-kabinet.dimgovas -E keçidində şəxsi kabinet yaradılmalıdır. Mərkəzdən bildirilib ki, imtahan binalarına buraxılmış şəxslər yalnız abituriyentin şəxsiyyət vəsiqəsinin əslini, imtahana buraxılma vərəqəsi və imtahan və iştirakçılarının sağlamlığı haqqında Pename SSN dəyəti keçirilir. Sonda isə hava haqqındadırsa, bu ölkə ərəsində 20 dərəcəyədək istə olacağı gözlənir. Proqnozlar bürosunun məlumatına görə Bakı və Abşeron yarımadasında hava dəyişgən, buludlu, ara bir tutqun, əsasən yağmursuz olacaq. Rayonlarda isə havanın gecə və səhər saatlarında dumanlı olacağı, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır. Lakin dekabrın 1-i gündüzdən, 2-si səhərədək ölkə ərəsində qeyri-sabit hava şəraiti müşahidə olunacaq. Güclü küləy əsəcək, yağış yağacaq, temperatur 5-8 dərəcə énəcək çaylarda suluğun artacağı ehtimaldılar. Belə hörmətli tamaşaçılar, bu günlü xəbərimiz var. Dan sizə çatdıracağımız xəbərlər bunlardır. İndi səfəri həmkarı Meydan İsmayilov davam etdirir. Hər vaxtınız xeyir olsun Aydan. Hər vaxtınız xeyir olsun. Eynar. Buyurun söz sizdə. Təşəkkürlər.